Bizim bəlalarımız 90% günahlarımızın kəffarəsidir. Hətta peyğəmbərlərin də bəzi çətinlikləri buna görədir. 14 məsumdan başqa, düzdür, peyğəmbərlər heç biri günah eləməyib, məsumdular. 14 məsum məkruh da eləməyib, o birilər də məkruh eləməyib. Bir dənə tərk-i övla anlayışı var peyğəmbərlər üçün. Nə günahdır, nə məkruhdur, amma tərk-i övladır. Yəni, peyğəmbər gərək bunu eləməzdi. Buna deyirlər tərk-i övla. Amma 14 məsumda bu da yoxdur. Amma o biri peyğəmbərlərdə var. Həzrəti Yunus əleyhissalamın da hadisəsini hamınız eşitmişsiniz. Və zənnuni iz zəhəbə müğazibən. Ümmətin içində təbliğ eləyir, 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 nə qədər hidayət olur. Bir dəstə buna zülm eləyir, filan, günah, fəsad, filan. Axır bəla gəlməyə başlayır. Bu hiss eləyir ki, bəla gələcək. Əsəbi halda çıxır. Cəmaatı tərk eləyir, çıxır. Allah buna deməyib, çıx şəhərdən. Bu çıxır. Bu ki, çıxır şəhərdən, Allah bu deyir ki, bunu saldıq böyük bir balığın qarnına, bətninə. Niyə görə çıxdın oradan? Beçara bir şey eləməyib, sadəcə çıxıb da, indi çıxıb. Allahın dostusansa gərək diqqətli olasan. Buyurur ki, وَلَوْ لَا أَنَّهُ كَانَ مِنَ الْمُسَبِّحِينَ لَلَّبِسَ فِي بَطْنِهِ إِلَى يَوْمِ يُبْعَثُونَ. Deyir, balığın qarnında təsbih deməsəydi, qiyamətəcən orada saxlayardıq. Həzrət Yunus. Balığın qarnında nə dedi? Bu zikri yadda saxlasaz, deyin səcdədə. Kim istəsə desin. Bu çox kömək eləyir adama çətinliklərdən qurtarmaq üçün. İndi yadınızda qalmasa da sonra yazıya qulaq asıb yaza da bilərsiniz. Sadədir. La ilahə illa əntə. Subhanəkə inni kuntu minəz zalimin. Buna deyirlər zikri Yunisiyyə. Yunus əleyhissalamın zikri. Namazdan sonra səcdədə 10 dəfə, 15 dəfə, 20 dəfə, nə qədər istəsəz, gücünüz çatan qədər bunu deyin. Bu zikirdən xilas oldu. Günah da eləməmişdi, tərk övla eləmişdi. Bəlası buna görə idi. Həzrəti Yaqub əleyhissalam həmişə süfrə açardı, hər gün. Adamları çağırardı süfrəsinin başına, camaat oturardı, yeməyindən yeyərdi. Kasıblar, yoxsullar. Belə adamlar olub. İndiki zəngin adamların süfrəsində belə şeylər görmürük. Deyəsən, evinin qapısı açıqdır. Məsələn, həftənin hansısa günü. Bu belə idi. Bir gündə deyir, süfrə açır, camaat gəlir, yeyir, biri oruc olur, biraz gec gəlir. Gec gəlir, buna deyirlər ki, özü də demir, Həzrəti Yaqub əleyhissalam, heç xəbəri olmur. Orada da evdəkilər deyir ki, evdə olan adamlar falan, deyir ki, bəs sən gec gəlmirsən də, da süfrə yığışıb, gecdir biraz. Bu çıxır gedir evinə, yatanda deyir Allah, getdim dostluğun evinə, əli boş qayıtdım. Səhər açılır, Allah Həzrəti Yaquba deyir ki, bəlaya hazır ol. Necə yəni sənin evə gəlib az getsinlər? Düzdür, Həzrəti Yaqub özü onu görmür. Deyir, amma diqqətli olardı. Diqqətli olardı, niyə görə? O başlayır bəla, ya, Yusufu alır Yaqubdan. Yusuf əleyhissalamı alır. Bir hədisə görə buna görə idi, bu idi səbəb. Bu idi səbəb. Allah bizim kimlərə bəlanı verir əksərən ona görə ki, biz günahlarımıza görə oyandırsın bizi, ayıltsın bizi, oyanaq. Allah elə, bəs biz elə bilirik ki, Allah bizi vurur ki, ürəyi soysun. Estağfurullah. Allah ürəyi soymaq üçün, məsələn, əsəbləşib hərdən dişimizi qıcıyırıq, vuruq ki, rahat olaq, Allah elə bilir biz belədir. Bunun bir bəla verim, ürəyim soysun bunun günahına. Belə deyil, Allahın bəlaları oyatmaq üçündür. Xoş halına oyananların, adam var, onda da oyanmır. Şəms deyir ki, yekdən bebağəm mikeşi. Yek ləhzə dağəm mikeşi. Pişi çırağəm mikeşi. Tava şəvəd çeşmanı mən. Deyir ki, bir gün dağa aparırsan məni. Yəni nemət verirsən. Bir gün dağ çəkirsən. Yəni bəla verirsən. Və əslində məni işığa tərəf çəkirsən ki, gözüm açılsın. Sənin bəlan da, nemətin də mənim gözümün açılması üçündür. Şəms Təbrizi deyir bunu. Mövlana daha gözəl misal çəkir. Misalın incəliyinə baxın. Biz qadınlar xalçanı çırpır məsələn. Hə, xalçanı çırpanda məqsəd xalçanı döyməkdir ya tozu vurub təmizləməkdir. Tozu təmizləməkdir. Mövlana deyir, əslində xalça çırpanda xalçanı yox, tozu vururuq ki, təmizlənsin. Allahın bəlaları belədir. Vurur ki, biz günah tozundan təmizlənək, ortada biz də əziyyət çəkirik də, təbiidir. Amma bizi vurmaq deyildi məqsəd. Məqsəd tozdan təmizləmək idi. Bəlanı belə təşbih eləyən mən görməmişəm Mövlana kimi, Mövlana Cəlaləddin Rumi kimi. Yəni, qeyri-məsumlardan danışıram. 14 məsumdan başqaları hamısı az-çox tərk-övla günaha görə bəlaları olub. O biri peyğəmbərlərin də bəlaları, əstəğfurullah, tərk-övlaya görə deyir, bəzi bir çox hallarda məqam üçündür. Həzrət İbrahimin məqama çatmaq üçündür. Amma bəzən deyirəm, onlarda da olur, bəzən. 14 məsumda isə bəlaların hamısı onları ucaltmaq üçündür. Ən böyük ibadətləri bəlalarıdır. Peyğəmbər İmam Hüseyn əleyhissalama Həzrət Peyğəmbər buyurur ki, sənin üçün cənnətdə elə bir məqam var ki, o məqama ancaq Allah yolunda şəhid olmaqla çatacaqsan. Yezid ayə oxuyur İmam Səccada, əsirləri gətirəndə. Baxır İmam Səccada deyir ki, Qurandan ayə oxuyur ki, başınıza gələn bütün müsibətlər günahlarınıza görədir. Gör bu tənnə vurur Əhl-i Beytə. Gör necə məzlumdur ki, kimlə həmsöhbət olublar, Yezid kimi rəzil bir adamla. İmam Səccad baxır, deyir, bu bizə aid olan ayə deyil, düzgün ayə seçmədin. Bizə aid olan budur. Ma əsabə min musibətin fil arzı və la fis səma və la fi ənfusikum illa fi kitab min qəbli ən nəbrəəha. Deyir ki, biz sizə nə bəla göndərdiksə, əvvəldən müəyyən eləmişdik. Öncədən. Yəni, bu bizim əməlimizə yox, bu bizim ucalığımıza görədir. Əvvəldən təyin olunmuşdu. Belə əhd eyləmişəm, ey bacı cananım ilən, ərsəyi kər bu bəlada boyanım qanım ilən. İmam Hüseynin dilindən yazıb. Deyir, mənim əhdim var. Allahla əhd bağlamışam. Allah mənə bir bəla süfrəsi açıb, bəla ziyafəti açıb. Və həm özüm bəhrələnəcəm bu bəla süfrəsindən, həm də hamı bəhrələnəcək. İnsan kiçik olanda, bəlaya səbr eləyəndə, balaca adam, bəlaya səbr eləyəndə özünə faydası gəlir. Biraz böyüyür, görürsən, adam var ki, buna bəla gəlir, ətrafına fayda gəlir. Bunun səbrinin nəticəsindən ətrafı bəhrələnir. Belə də şey olur. Allah dostu bəla gəlib, o dözür, ətrafında olan adamlar, başına yığışanlar bunun səbrindən bəhrələnir. Biri də var, məsələn, bir ümmət bəhrələnir Həzrət Yusif kimi. Hədisdə var, Yusif ki, o çətinliklərə dözdü, ümmətinə sonra Allah rəhmət nazil elədi. Gördünüz də nə qədər bolluq oldu, maddi və mənəvi rəhmət. İmam Hüseyn yeganə adamdır ki, İmam Hüseyn əleyhissalam o bəlanı şükürlə qarşıladı və ona gələn rəhmətdən qiyamətəcən tarix boyu yaşayan insanlar bəhrələnmə imkanı əldə elədilər. Bu nə bir dəstəyə aiddir, bir ətrafa, bir ümmətə yox, bütün bəşəriyyətə aid olan bir rəhmətdir. Ona görə deyir, o rəhmətullahil vasiyədir, Allahın geniş rəhmətidir. Tarix boyu hamı ondan bəhrələnəcək. Allahdan fürsət istəyin bu işlər üçün. Adamlar var, fürsət tapa bilmir. Vaxt ayıra bilmir. Başı o qədər qarışıb giriftardır və vecinə də deyil. Heç demir ki, axı mənim vaxtım yoxdur. Allah bəzilərini o qədər xoşlamır ki, məsciddə görmək istəmir. Başını o qədər qatır ki, deyir, bu görünməsə yaxşıdır. Bu da heç narahat deyil. Elə bir elə deyir, neynimə işim belədir. Başa düşürəm, bəzi adamlar var ki, uzaqda ol elə buradadır. Bəzi adamlar da var ki, buradadır, amma burada deyil. O da var. Sadəcə olaraq vəzifəsi başqadır. Amma bəzi adam var, yox, Allah məşğul eləyib, başını qatıb ki, onu məhrum eləsin. Öz ibadətindən, öz itayətindən. Gərək gedəsən qapısına israrla istəyəsən, istiğfar eləyəsən ki, ilahi, mənə fürsət ver, sənin üçün yaşayım. Fürsət ver, vaxt ver. Allah bəzən bizi giriftar eləyir, işlə məşğul eləyir ki, görsün biz istəyəcək, bir darıxacaq ürəyimiz ki, axı mən belə istəmirəm, istəyirəm bir asudə vaxtım çox olsun. İlk vaxtda namaz qılmaq bəndələrin xüsusi vaxtıdır, İmam zamanın vaxtıdır o. Elə bir asan məsələdir. Bulaşıq adamlara icazə vermirlər. İlk vaxtda, azan vaxtda namaz qılmaq möhtərəm insanlara məxsus bir zamandır. Hər yoldan keçən bulaşmış insanın qapısını bağlayırlar. Saat 4 olur, zöhrü hələ qılmayıb. 5 olur, zöhrü hələ qılmayıb. Çünki o xüsusi dəyərli vaxtı dəyərlilərə ayırır Allah onu. Dəyərli insanlara ayırır. Asudəlik istəyəsən həm vaxt baxımından, həm xəyal baxımından. Həm vaxtın olsun, həm də elə gedəsən ki, bütün vücudunla gedəsən. Bunlar hamısı istəməli sözlərdir. Budur insanın arzuları. İnsan belə şeyləri arzu edər. Buna məşğul eləyər fikrini. Bunun yolu nədir? Qısa işarə eləyim. Vaxt da çox almaq istəmirəm. Qısa çalışaram ki, işarə eləyim ki, vaxtınızı çox tutmayım. Yolu nədir? Yolu nədir ki, bu duamız qəbul olunsun bizim ki, bizim vaxtımız Allah üçün olsun. Nədən başlayaq? Maddi hacətlərdə bilirsiniz ki, duanın qəbulunun əsas şərti nədir? Maddi bir şey istəyəndə. Maddi bir şey istəyəndə keçmişdə demişəm sizə. Deyir, razı ol, razı halda get, istə verim. Gəl Allah deyir, istə verim. Deyirsən ki, ilahi mən xəstəyəm, halımdan razıyam. Müalicə də olunuram, amma halımdan məmnunam. Məsləhətdirsə xəstəyəm, min şükür. Amma şəfa da versən, lap gözəl. Ha, bu halla gedəsən. İlahi mən ehtiyaclıyam, kasıbam, min şükür, razıyam halımdan. Haşiyədir mənim üçün, amma nə olar ki, biraz da ruzudan verəsən. Təbəssümlə də dua eləmək var. İnşallah indi karvan hazırlaşır ziyarətlərə, həm həccə, həm Kərbəlaya getməyə. Mən sizə bir qardaş kimi tövsiyəm budur ki, dərdlərinizi aparmayın imamların qapısına. Dərdlərinizi aparmayın. İmamların hərəmində razılıq halı ilə daxil olun. Razılıq halından ki, mən razıyam, həyatımdan razıyam, sevinç halında. Yoxsa deyirəm də, onu bir alimlərdən biri də deyirdi, mən də sizə demişəm. Deyir, gülür, danışır bütün yolu, hərəmə gələndə ən bədbəxt adam kimi bir qiyafədə girir ki, elə bil ki, gərək nə qədər çox bədbəxt oldun, bir o qədər çox səni qəbul edirlər. Tamamilə yanlış fikirdir. İnsan sevinc əhval-ruhiyyəsi ilə İmam Rızanın hərəminə daxil ola, İmam Hüseynin hərəminə daxil ola ki, mən xoşbəxtəm, mənə bu qədər nemətlər vermisən. Axı mən əziyyət çəkirəm, mən necə deyim? Allah bilir, sən əziyyət çəkirsən. Amma bilirsiniz nə eləmək istəyir? İstəyir mələklərə göstərsin, baxın, bəndəmə əziyyət verirəm, razı halda gəlib mənim qapıma. Baxın, görün nə yaratmışam. Mələklərə səni göstərmək üçün sənin əziyyətini görür, sadəcə istəyirsən əziyyətlər müqabilində şikayət eləyib, yox, razılıq halı ilə Allahın qapısına gedəsən. Desən, Allah, şükür, hər şeydən razıyam, amma borcum var. Məsləhət bilsən, mənim üçün yetir borcumu ödəyim. Məsləhət bilmirsənsə, borclu qalaram, yenə də təlaş eləyərəm. Bax, belə halla insan gedir Allahın qapısına. İmam Həsən əleyhissalamın sözü deyir, kim razı halda Allahın qapısına getsə, mən İmam Həsən zəmanət verirəm duasının qəbuluna. Duası qəbul olar. Allah halın müştərisidir. Verib verməmək asan məsələdir, bunu yadda saxlayın. Bir dənə bilin ki, kimin hüzurundasınız da, hər şeyin xəzinəsi onun əlindədir. Niyə verməsin? Niyə verməsin? Halı istəyir, halın müştərisidir. Halı yaratmaq üçün məhrum eləyir səni. Məhrum eləyir ki, nəhayət ki, sən bu halı yaradıb özün xoşbəxt olasan. Səni əsirgəmək üçün yaratmayıb ki. Onsuz da yeri göyü sənin ixtiyarında qoyub. Hərdən deyir, verməyin, görək nə olacaq. Halı nə olacaq? O haldır mühüm. Verməyəndə də deyəsən elə, sən mənim Rəbbimsən. Az verməmsən ki, bunu istəmirsən, vermə. Onda deyir, bəsdir, elə, bax, bunu istəyirdim. Hacətini verin ona. Biz amma deyir, bədbəxtəm, biçarəyəm, bu nə işdir başıma açmısan, Allahla dava dilində dua eləyirik. Və belə şəkildə. Onda da bəzən verir ki, verin səsi kəsilsin, səsindən zəhləm gedir. Acığım gəlir. Amma elə olmasın. Allah fəxr eləyə-eləyə versin ki, görün nə bəndə yaratmışam, bu qədər problem içində şikayət eləmir. Hər iki halda verir, amma baxır necə verir, hansı şəkildə verir. Mənəvi məsələlərdə necə? Bu maddi məsələlərdə. Mənəvi məsələlərdə belə deyil ki, mən razıyam. Mən gecə namazı qılmaq istəyirəm, qıla bilmirəm, razıyam halımdan. Bu düz şey deyil. Burada gərək narazı olasan. Mən günah eləmək istəmirəm, amma günah eləyirəm, razıyam halımdan. Mənəvi məsələlərdə belə eləməyəsən. Mənəvi duaların qəbulunda şərt mənəvi durumdan razılıq deyil, əksinə narazı olmaq. Mənəvi durumundan narazı olmaq. Mən istəmirəm günah eləyim. Eləyirəm düzdür, amma istəmirəm eləyim. Bəs yol nədir ki, burada dua necə qəbul olur? Burada dua belə qəbul olur. Bax, gücün çatan nədir onu elə. Gücün çatan qədər. Bir şey elə də, nəsə elə. Ged Allahın qapısına, Allah da kömək eləyəcək. Bax, burada da prinsip budur. Bunları qədrini bilin bu sözlərin. Mənim bir sözümün dəyəri yoxdur ki, siz burada bir saniyə oturasınız. Mən xəcalət çəkirəm. Mənim əgər öz sözüm olsa, mən həmişə bunu sizə demişəm ki, mən baxıram burada ağsaqqallara, nurani möminlərə, mənim heç bir səlahiyyətim yoxdur sizə ağıl qoymağa. Mən bu qədər inamla danışıram, çünki bir qədər zəhmət çəkib Qurandan, hədislərdən bunu faydalanıb sizinlə bölüşürəm. Bunlar qızıl qaydalardır. Bu Əhl-i Beytdən bizə miras qalmış. Ona görə dəyərlidir mənim sözüm. Yoxsa mən kiməm ki, burada kiməsə yol göstərim? Mən özüm oturmalıyam ki, biri mənə yol göstərsin. Mən bu qədər inamla danışıram, çünki istinadım möhkəm yerədir. Möhkəm yerədir. Bu qaydaları mənimsiyin. Əminliklə deyirəm ki, ziyan görməzsiniz. Sizin hamınızın vaxtı yoxdur bu qədər mütaliə eləməyə. Bizim işimiz budur deyə biz mütaliə eləyirik, müqayisə eləyirik və o qaydaları çıxarda bilirik. Allah lütf eləyir, çıxardırıq, hazır sizə çatdırırıq. Amma istinadımız yenə də o möhkəm mənbələrədir, dəyərli insanlaradır. Ona görə deyirəm ki, istəyirsinizsə mənəvi mövzuda dualarınız qəbul olunsun. Bacardığınız gücünüz nəyə çatır? Az da olsa onu eləyin, gedin deyin, mən bunu bacardım. Mən bunu bacardım. Ayətullah Behçətə dedilər, namazda hüzur qəlb necə olsun? Necə eləyə fikrimiz dağılmasın? Deyin, nə qədər bacarırsan? Bir dəqiqə fikri cəm eləyə bilirsən, onu elə. Getdi, çalış qaytarasan. Nəyə gücün çatır? Deyinəm, bax, mən bunu eləyə bildim. Yavaş-yavaş görürsən ki, artar. Təqva haqqında neçə ayə var Quranda. Buyurur, İttəqullah həqqə tuqatih. Deyir ki, Allahdan çəkinin, yəni təqvalı olun, layiq olduğu şəkildə. Bu təqvanın yüksək mərtəbəsidir. Bəzi yerdə deyir ki, Fəttəqullah məstətə'tum, bacardığınız qədər. Gücünüz nəyə çatır? Gücün çatan qədər az da olsa təqvaya riayət elə. Az da olsa təqvaya riayət elə. Axı, hər yerdə biz dəhşətli mübarizə aparmırıq nəfsimizlə. Biz elə bilirik ki, bu yolda elə hər an biz dəhşətli mübarizə aparmalıyıq. İnanın, bəzi məsələlər var ki, onlar çətin deyil, onlar heç olmasa eləyək. Yaxşı da çətinləri bağışladılar. Çətin deyil, asan bir neçə işlər var ki, sadəcə düşünməklə onu həll eləyə bilərik. O asanları eləyək, qalan şeylər düzələr. Biri var mübarizə aparasan, günah eləməyəsən. Biri var ki, deyir, günah elədin də indi, elədin. Heç olmasa istiğfar da elə. Bu ki, çətin deyil, bunu da eləmirik. Bunu da eləmirik. Heç olmasa istiğfar elə də, get deyirən, əstəğfirullah, Rabbi və ətubu ilə. Etiraf eləyirəm, səhv eləmişəm. İnanın ki, bu böyük bir şeydir. وَالَّذِينَ إِذَا فَعَلُوا فَاحِشَةً أَوْ ظَلَمُوا أَنفُسَهُمْ ذَكَرُوا اللّٰهَ فَاسْتَغْفَرُوا لِذُنُوبِهِمْ وَمَنْ يَغْفِرُ الذُّنُوبَ إِلَّا اللّٰهِ. Nə gözəl ayələrdir. Buyurur ki, o kəslər ki, pis iş gördülər və yaxud da özlərinə zülm elədilər, Allah yadlarına düşür və gedirlər, istiğfar edirlər ki, ilahi bizi bağışla. Ondan sonra deyir ki, وَمَنْ يَغْفِرُ الذُّنُوبَ إِلَّا اللّٰهِ. Allahdan başqa kimdir ki, bağışlasın? Bunu ki, bacararsan, eləmisən günahı, yaxşı. Halal xoşumu deyim, haram xoşumu deyim, eləmisən. İndi get qapısına denən ki, ilahi, məni bağışla, mən səhv eləmişəm. Bunu da eləmir. Deyirlər, xoşbəxt o adam ki, hər günahının yanında bir istiğfarı da var. Bu böyük bir işdir. Allah böyük sayır, böyük deyil. Allah o qədər rəhəmlidir ki, deyir, bunu eləsən, İnnəllahə yuhibbut təvvabin. Mən günah eləyəcəm, tövbə eləyəcəm. Allah deyir, mən səni sevirəm. Çünki sən tövbə elədin. Bu sevgi cavabsız qalır, yox. Bu sevgi güc verir ki, sən sonradan növbəti günahlarla mübarizə aparasan. Əlindən gələni elə. Mənim sizə tövsiyəm bu. Biz böyük-böyük şeyləri arzulayırıq, deyir, çətindir. Amma əlimizin altında asan işlər var ki, onları eləyək. Allah görsün ki, bu asanları özü eləyir. Yenə də Allahın lütfü lazımdır, amma cəhd lazımdır, cəhd və bu cəhd halı. Cəhd eləyək ki, asan işləri görək. Qəlbimiz belədir ki, hərdən bizə yaxşı şeylər ilham eləyir qəlbimiz. Fikir verin, hərdən qəlb deyir ki, dur filan işi gör. Qəlb belə bir şeydir ki, elə ki gördünüz yaxşı bir işi ilham eləyir, onu əldən qaçırtmayın, onu eləyin. Etinasız olmayın. Etinasız olmayın qəlbin sözlərinə. Bax, moizədə oturmuşsunuz, bir dənə şeyə həvəs yarandı sizdə. O həvəsdən yapışın, deyim, mən o həvəsi icra eləyəcəm. Bu qızıl anlardır həyatda. Bir istək yaranır. Qəlb deyir, dur bu işi gör, bu şeyi elə. Qulaq as bu istəyimə. O adamlar ki, qəlblərinin müsbət sözlərinə diqqət eləyib onu eləməyə çalışırlar, Allah ilham eləyir hərdən qəlbə ki, denən ona ki, bunu elə. O ki, ağlıma gəldi, niyə üstündən keçirsən? Deyən, denən, bəlkə bunu eləyim. İlham gəldi ki, bir sədəqə verim. Biraz bugün pulum var, bir ehtiyac adam tapım kömək eləyim. Bu gəldisə beynimə, bil ki, bu Allahdandır, bu yaxşı işdir. Bunun üzərindən etinasız keçmə. Adam fikir vermir bəzən. Yaxşı ilhamlar gəlir. Durun bir cüz Quran oxuyum. Cüz yox, 5 ayə Quran oxuyum. Qəlbdir də gəldi, keçdi. Etina eləmir, fikir vermir. Cinayət deyil bu. Cinayət deyil, amma qəlbin ilhamlarına diqqət eləməyəndə ürək başlayır qaralmağa yavaş-yavaş. Qaralmağa başlayır. Küsür səndən. Küsür. Adam var ya, görsən deyirsən, əş, 100 dəfə deyirəm onsuz da xeyri yoxdur. Qəlb bax belədir. Qəlb bir dəfə deyir, iki dəfə deyir, yaxşı işləri görür, eləmirsən deyir, əşi, xeyri yoxdur. Üz çevirir səndən. Öz qəlbin özündən küsür. Sonra da demir, deyir, demək mənasızdır buna. Ha, bunlar insanın içində olan qaydalardır, sizə çatdırıram. Qəlb belədir. Bir gün qəlbin əl çəkir səndən, ilham yolu bağlanır. 50 dənə sənə yaxşı söz dedi. Birini saymasan necə olar? Deyək ki, məni saymır da, saymır da, nə qədər özümü pis eləyim. Bax, qəlb də belədir, ilham da belədir. Yaxşı söz gəlir fikirvə, yaxşı fikir gəlir. Eləmirsən, bir dəfə, iki dəfə, üç dəfə görsən, bağlandı. Üz çevirdi. Deyir, bu adam saymır. Qəlb küsəyəndir, küsmək xüsusiyyəti var. O işlər ki, yaxşı işlərdir, sənə ilham olur. Çoxsu da asandır, onu dur elə də zəhmət tələb eləmir ki, dur elə asanlardan başla. Çətinləri bacarmırsan, yaxşı, dur, mən buna gücüm çatmır. Amma asanlardan başla. Demək ki, əş, sonra eləyərəm. Elə demək heç vaxt. Öz ruhunun, qəlbinin ağzından vurma, özür istəyirəm ki. Deyən də sən də belə demə. Bunlar hamısı Allahın lütfüdür. Övliyalar bilirsiniz kimlərdir? Böyük adamlar. Kiçik işlərdən başlayıblar. Qəlbləri onlara nə xeyirli məsləhət verib, ürəyinə düşüb ki, durun bu yaxşı işi görüm, orada qulaq asıblar. Bir dəfə, iki dəfə, üç dəfə yavaş-yavaş görürsən ki, Allah da ilham qapısını açıb onlar üçün. Nə bilim mənə qəlbim düz deyir? Bu da sualdır da, qəlbim bəlkə səhv bir şey deyir. Hansı yerlərdə ki, yəqinim var, bu düz sözdür, onu dur eləyib yoxdur. Ki, burada problem yoxdur. Oturmuşam bekar, deyir ki, dur iki rükət namaz qıl. Burada nəyə çək çevirə düşürsən ki? Aydın məsələ, dur onu elə. Eləyirsən, bunun faydası var insana, çox faydası var. Qəlbindən nəsə keçdi, bir diyan qulaq as səsinə. Deyirən, doğrudan, bəlkə bunu eləyim. Bir dənə səhərdən fikir verin, hərdən qəlbimizə nə yaxşı fikirlər gəlir. Etinasız olmayın öz fikirlərinizə. Vaizən li nəfsih var ya hədislərdə. Adam özü özünə vaiz ola. Heç bir minbər o gücdə deyil. Özün özü nəsihət elədiyin kimi. Biz burada əldən ayaqdan gedirik ki, insanlarda bu qığılcımı yarada bilər ki, nəfsi özü özünə vaiz olsun, özü özünə nəsihət eləsin. Hər bir əxlaq dərsindən üstünü budur. Qəlbin incə səsinə qulaq asın. Hərdən deyir evdəkilərə bir məhəbbət elə, bir məhəbbət göstər. Hərdən deyir məsələn bir qohum var filan kəs, bir dənə ona dur zəng elə. Deyirsən əşi, deyən getdi. Oh, yaxşı fikir getdi. Birinə, üçünə, beşinə əməl eləmirsən, qəlb başlayır məsləhətlərini kəsməyə səndən. Başlayırsan qaralma yolunu getməyə, ruhun qaralır. Allah ilham eləyir. Quranda ayəsi hardadır? Və nəfsin və mə səvvaha. Allah nəfsi yaratdı. And olsun nəfsə və onu yaradana. Fəəlhəməha fucuraha və təqvaha. Pislikləri və yaxşılıqları ona ilham edənə. Pislikləri və yaxşılıqları pıçıldayır. Daxildə bir peyğəmbər var. Hey sənə yaxşı işlər tövsiyə eləyir. Asanlarını seç elə. Asanlarını seç elə. Biz sadəcə qulaq asmırıq öz qəlbimizin səsinə. Sabahdan adət eləyək ki, öz ürəyimizin sözlərinə qulaq asaq. Bir mənasız işlə məşğulsan, oturmusan. Birdən hərdən olur fikrindən gələ bilər ki, nə qədər oturub burada boş-boş danışacağam. Durun gedim bir faydalı iş görüm. O məqamda dur, get onu elə. Get onu elə görəcəksən ki, nə qədər. Bunlar qızıl anlardır, həyatın gözəl anlarıdır. Gözəl fikirlərdir. Bir fikir verin, fəəlhəməha fucuraha və təqvaha qəd əfləhə mən zəkkəha. Sonra gəlir. Bax bu qəlbin ilhamlarına qulaq asma prosesi deyir, özünü təmizləyən, inkişaf eləyən nicat tapdı. Nicat bundan sonra gəlir. Sonra hara çatırsan? Axırı nədir bunun? Axırı bax bu sözdür. Heyran qalmalı hədislərdən biridir. Əli əleyhissalamdandır. Həzrət Əmirülmöminin əleyhissalam buyurur ki: "İttəqu zununəl mu'minin, fe innallaha təbarəkə və təala cəalel haqq ala əlsinətihim." Deyir ki, möminlərin güman və zənnləri barədə diqqətli olun, ehtiyatlı olun. Allah haqqı onların belə deyək, dilindən cari edir. Onların dilində qərar verir. Bir yerə gəlib çatır ki, gəlirsən məsləhət eləməyə, deyir, məncə bu, ya heç məsləhət eləmirsən, baxır, deyir, məncə bu düz iş deyil. Bunun məncəsi haqdır, Allahın vəhyi kimidir. Müttəqinin sözü vəhy mərtəbəsindədir. Qəlbin səsinə qulaq asdıqca bir yerə çatırsan ki, Əli əleyhissalam deməsə deməzdim. Deyir, möminin zənni, gümanı. Güman edirəm ki, bu düz olsun. Deyir ki, ona diqqət elə. Onun qəlbi o qədər təmizdir ki, onun gümanı haqdır, həqiqətdir. Allah haqqı bəzi adamların dili ilə insanlara çatdırır. Onun gümanı, zənni artıq həqiqətin özüdür, haqqın özüdür. Ürəyivə nə düşdüsə xeyirli işlərdən onu elə. Qəlbində bir dəstə mələk var, şeytan da var yanında. Bitirirəm sözümü. 5 dəqiqə, 7 dəqiqə bitirirəm sözümü. Elə bil ki, sənə vəh gətirən mələklər var qəlbində. Hədislər bunu deyir. Şeytan da mane olur. Deyirsən, durum gecə namaz qılım da, durmursan məsələn, nə olacaq? O əşşi deyən kimdir? Odur, bax, onu müəyyən eləyəsən gərək. Güya nə olacaq ki, sən də dur, güya sən indi məsələn, filansan, güya sən indi filansan. Hərdən bir-birimizlə də belə zarafat eləyirik. Çox da belə zarafatlar gərək eləməz. Xeyir işdən qoymayaq cəmaatı məsxərə ilə. Saxlamayaq cəmaatı. Keçmişdə bunu çox demişəm. Deyir, əşşi, nə olacaq sən bunu eləyəndə? Deyirsən, ged işinlə məşğul ol, durursan eləməyə. Qəribə şeytandır. Eləyəndən sonra deyir ki, kişisən, sən, halaldır sənə. Sən gör nə iş gördün, cəmaat yatıb yuxudadır, sən bax, hamı yatıb, sən durmusan ibadət. Bir dənə bərəkallah deyir, onun bərəkallahına qulaq asma, deyirən, ay namərd, bərəkallah deyib məni yoldan saxlama, 1000 kilometrlərlə yolum var qabaqda, yarı yolda, o bərəkallahlar bir söz nəçindir, bərəkallah yəni əladır vəziyyət vəssalam. Əladır dedim, dayandım. Onun o bərəkallahları da belədir. Hərdən onun da fikirlərini hədislərdə var. Adamlar deyir, ağlıma gəldi filan işi görüm. Öz, sən elə adam deyilsən, sən ağlıma belə çirkin iş gəlsin. O sənə ilham eləyir, o sənə vəsvəsə eləyir. Yoxsa ki, ləqəd xələqnəl insan fi əhsəni təqvim. Sən gözəl yaranmısan, sən belə nalayiq fikirlərin sahibi deyilsən. Öz fikrin deyil bu. Sözümü bitirirəm. Bax, əşi məndən nə çıxar fikrindən azad olun, and olsun Allaha, mən bunu demişəm, söz gəldi, yenə də deyirəm. Bunu böyüklərdən eşidib deyirəm, tam məsuliyyətlə deyirəm. Burada oturanlardan hər hansı biri desə ki, məndən məsələn Bəhaəddini çıxmaz, məndən Behcət çıxmaz, məndən Məliki Təbrizi çıxmaz, məndən Əllamə Qazı çıxmaz, məndən Əllamə Təbətəbai çıxmaz. Kim burada bu fikirdədirsə məyus haldadır, getsin halından istiğfar eləsin. Ümidsizliyin bax mənası budur. Ümidsizlik o deyil ki, Allah məni bağışlamaz. Ümidsizlik odur ki, əşi məndən nə çıxacaq? Əşi məndən nə çıxacaq çox pis bir haldır. Bilirsiniz nə qədər tövbə eləmək lazımdır bu əşi məndən nə çıxacaq sözündən? Nə qədər davamlı yerə istiğfar eləyəsən ki, bunun mənfi halı qəlbdən çıxsın, bunun mənfi halı ürəkdən çıxsın. Allah üçün çox önəmli, çox mühümü. Biz öz qədrimizi bilmirik. Deyir, biz Allahın nəyinə lazımıq ki? Daha başa düşmürük ki, eşitmişsiniz, deyir, gözünün ağı qarası bir oğlu var. Eşitmişsiniz də belə şey, bizdə deyilir. Gözünün ağı qarası bir oğlu var. Məsələn, ya bir qızı var, fərq eləmir. Hədislərdə var ki, Allah bizə deyir ki, mənlə rəftarda, münasibətdə elə olun ki, elə bilin ki, sizdən başqa heç nə yaratmamışam. Gözümün ağı qarası bir bəndəm var. Vallahi belədir. Belə münasibət qurur. Elə bilin ki, gözünün ağı qarası bir dənə sənsən. Nə qədər mehriban olar. Güc də onun əlindədir, qüdrət də onun əlindədir. Hər şeyə qadirdir, gözünün ağı qarası da bir dənə sənsən. Bunu mən demirəm. Deyib, belə münasibət qur Allahla, onda görəcəksən ki, hər nə istəsən eləyər sənin üçün. Biz Allah üçün nə qədər dəyərli olduğumuzu unuduruq, bunu bizə şeytan unutdurur. Deyir ki, sən kimsən, səni saysınlar, sənin duovu qəbul eləsinlər, səndən nə çıxacaq? Allah deyir, sən mənim bəndəm, pəki istə, mənə tərəf gəl. Mən bunu neçə illərdir deyirəm, heç kəs inanmır, ona görə də biz qabağa gedə bilmirik. Ona görə mən inanmırsınız da, neyniyim, inandıra bilmirəm sizi. Yəqin nöqsan məndədir ki, inan. Çünki mən bilirəm ki, bu məsələ həll olsa biz çox inkişaf eləyərik. Bu məsələ həll olsa ki, biz Allahın gözü qarası, ağı qarası bir dənə bəndəsiyik. Neçə adam var burada, hamısı elə düşünsün. Allah deyir, elə düşünün. Çünki mənim üçün çoxluq anlamı yoxdur. Sən elə bilirsən çox. O elə bil ki, hər kəslə tək onunla münasibət. Elə Allahdır da, Allahlığı bundadır. Başa düşürsünüz? Siz Allahla münasibət quranda təsəvvür eləyin ki, ata anadan da 100 min dəfə, nə bilim, heç rəqəm aciz desən, mehriban bir varlıq bir dənə səni yaradıb, hər şey sənin üçün xəlq eləyib, səni istəyir xoşbəxt eləsin. Bu halla Allahın qapısına getsək, hər nə məqam varsa, buna inansaq Allah bizə ən uca məqamları nəsib eləyər inşallah. İstəyirsiniz həyatınızda bəlalar az olsun, cəmaatla işiniz olmasın. Heç kəsə zülm eləməyin, xahiş edirəm. Nə sözünüzlə, nə dilinizlə, nə əməlinizlə, cəmaatla işiniz olmasın. Birini birdən zarafat eləyərsən, ehtiyatsız, ürəyi sınar, həyatı o bəlalar gəlir. Ehtiyatlı olun adamlarla. Biri bir zarafatı başa düşür, biri başa düşmür, birinin xasiyyəti belədir, birinin elədir. Ürəyini sındırmayın, haqqını yeməyin, borclu qalmayın. Mümkün qədər borc aldınız, vaxtında qaytarın, qaytara bilmirsiniz, üzr istəyin də telefonu söndürüb yoxa çıxmayın. Olmaz belə, utandım, utanmaq budur, yəni ehtiyac yoxdur, deyəsən ki, mən imkanım yoxdur. O hamısından yaxşıdır. Allahın xoşu gələr və inayət eləyər sənə. Əlbəttə, borc verən də gərək başa düşsün. Adam var, sıxıntıdadır, çətinlikdədir, ola bilər. Bir-birinə güzəşt eləyə, ürək sındırmaya, 5 günlük dünyadır, 5 manat pula görə insanlar öz neçə illik münasibətini ayaq altına qoymamalıdır. Çörək, duz çörək kəsdisə bir insan biri ilə hörmət eləməlidir axıra qədər. Qorumalıdır o münasibət. Duz çörəyin dəyəri olmalıdır adamlar arasında. 5 manat pul söhbəti gələndən sonra hər şey pozulursa, bu çox böyük zəiflikdir insanlar üçün. Çalışın ürək sındırmayın, çalışın haqq götürməyin boynunuza. Cəmaatla ehtiyatlı olun. Hörmət eləyin, məhəbbət göstərin. Neçə il yaşayacaq dünyada ki, hələ bir-birimizin ürəyini sındıraq? Nəyə görə dəyərmi? Nəyəsə görə bir-birinin qəlbini sındırasan, ürəyini sındırasan. Aşura günü Kərbəlada İmam Hüseyn dedi ki, kimin borcu var getsin, ixtiyar yoxdur. Mən öz yanımda olanlara dedim, mənim yanımda qalmasın, xahiş edirəm. Çıxsın, getsin, ona şəhadət ləyaqəti yoxdur onda. Getsin, borcunu qaytarsın. Biri dedi, ağa, mənim borcum var, bəs necə eləyim, dedi, bilmirəm. Borcu ödəməsən, layiq deyilsən, Kərbəla şəhidi olasan. Bir adam tapdı, elçi tapdı, göndərdi və ondan sonra dedi, hə, indi icazə verirəm, qalasan. Ürək sındırmayın, qəlbi qırmayın, insanlara mərhəmət göstərin, qaşqabaqlı olmayın, xoş sözlə, bir dənə gülər üzlə o qədər qəmlər dağılır. Mən indi özümü burada tərif üçün demirəm, mən özümü yaxşı tanıyıram. Amma bunu keçmişdə də demişəm, bir nəfər mənə yazmışdı ki, bir dəfə elə gəlmişdim deyir, məscidə, ya küçədən keçirdim, hə, məscidə gəlməmişdim, bir küçədən keçirdim, buradan cümə namazı idi, gördüm ki, indi siz çıxırsınız, mən tanımırdım sizi. Gördüm, çıxırsınız, deyir, dayandım baxmağa, deyir, elə uzaqdan mənə baxdınız, məni də tanımırsınız, nə mən sizi, nə siz məni, deyir, bir dənə təbəssüm elədiniz mənə. Deyir, o təbəssüm kifayət elədi ki, mən ondan sonra dinə gəldim. Bir dənə gülüş. Mən yenə deyirəm, özümü tərifləmirəm də, Allah bunu eləyib, adama bəzən heç özü də bilmirsən, özün də bilmirsən. Bunu tərif üçün demirəm vallahi, yəni həyatımda başıma gələn bir şeydir deyə o qədər mən sevindim ki, nə yaxşı ki, bir təbəssümlə görsən bəzən insanlara çox şey lazım deyil. Bəzən bir ürəyi yanmaq lazımdır, bəzən bir gülüş, təbəssüm, bir zarafat, bir yaxşılıq, bir xeyirxahlıq, kiçik bir şey görsən bir insanın həyatını dəyişir. Çalışaq bacardığımız qədər faydalı olaq insanlara, qəlb sındırsaq, ya gərək bədəlini ödəyək, tez qəlbini alaq, almasaq, Mütləq həyatımıza birinin ah çəkdisə biri həyatıma od bürüyəcək, mütləq. Elə eləyin ki, qəlblərə toxunmayasınız, ürəklərə toxunmayasınız. Xüsusilə bu bayram günlərində küsənlər də gərək barışsın, kinlər ürəkdən çıxsın, insanlar mehriban olsun. Qızdırma içində bir qadın yanırdı, Şeyx Rəcəbəli Xəyyatla mindi, bir taksiyə mindi, gördü bu da oradadır. Deyir, çöndü, dedi ki, uşağı elə vurmazlar. Nə qədər eləyirdi, qızdırma düşmür. Dedi, hansı uşağı? Dedi, öz uşağı bu. Deyir, hə, mən bunu bir həftə qabaq vurmuşam üzünə, şillə vurmuşam uşağında, anadır öz uşağını. İndi ürəyi yadından çıxıb oynayır, deyir, gülür, yox, deyir, yadından çıxmır. Onun ürəyində incilik qalıb körpə uşağın. Ged onun ürəyini al, sonra sağalacaqsan. Bəli, tibbi qaydalar var, qızdırmanı salan dərmanlar var, onların hamısına müraciət eləmək vacibdir, amma bu şeylər də var. Mənəvi məsələlərdə maddi həyatın qanunlarına bu və ya digər şəkildə təsir göstərir, sirayət eləyir. Ona görə də çalışaq ki, insanların ürəyini sındırmayaq, qəlblərini sındırmayaq, cəmaatın haqqı boynumuzda qalmasın. 5 günlük dünyadır, elə yaşayaq ki, cəmaata narahatçılıq yaratmayaq. Cəmaat bizim yanımızda şad olsun, sevinsin, ürəyi açılsın və cəmaatın qəmlərini dağıdaq. Öz daxilində olan hisslərdən, meyillərdən, istəklərdən tam xəbərdar deyil. Bu gizli hisslər, gizli xüsusiyyətlər nə zaman baş qaldırır, özünü göstərir? Hadisələr çalxalayır insanı, ruhu, belə deyək, nehrə kimi çalxalayır və içində olanları üzə çıxardır. Bu imtihanın fəlsəfəsidir, imtihanın mahiyyətidir. Bəzən elə gözəlliklər çıxır içdən çölə imtihan zamanı, heç insan özü də gözləməzdi, ətrafdakılar da gözləməzdilər ki, insanda bu gözəlliklər var. Tarixdə günahla tanınan çox adamlar olub ki, ciddi imtihan zamanı özlərini gözəl göstəriblər, gözlənilmədən. Özlərini yaxşı tərəfdən göstəriblər. Hətta şəhadətə çatıblar, şəhidliyə ucalıblar. İnsan özünü tanımır tam mənasında və bu özünü tanıma prosesi necə baş verir? Allah yardım eləyir. Hadisələrlə, imtihanlarla, sınaqlarla ruhumuzu çalxalayır və iç qatını üzə çıxardır. Proses bundan ibarətdir. Dünən bir şəhidin evində idi, atası deyir ki, biz oğlumuzu o şəhid olandan sonra tanıdıq. Biz gözləmirdik ki, bu belə bir adam olsun. Onu tamam başqa yöndən tanıyırdıq. Mən deyir, atası olaraq ondan indi dərs alıram. Görürəm ki, mən nə qədər məsələlərdə ondan geridə qalmışammış. Onun indi sözlərini danışırlar, onun barəsində mənə bəzi sözlər döyüş yoldaşları deyir, mən deyir, onu indi kəşf eləyirəm valideyn olaraq. Və görürəm ki, o məndən çox başa düşüb bəzi şeyi. Mən o qədər başa düşməmişəm. Və bunu dünən şəhid Rafiq, onun atası, dünən evlərində idi, o danışırdı. Bir halda ki, onu böyüdən valideyn deyir ki, mən onu tanımamışam. İmtihan görün necə daxili gözəllikləri üzə çıxarda bilir. İnsanın özünə və ətrafına göstərə bilir. İmtihanlar özümüzü özümüzə tanıtdırmaq üçündür. Hansısa situasiyalarda özümüzdən gözləmədiyimiz hərəkətləri görürük. Yaxşı və pis mənada da, hər iki mənada. Və bəzən də bəzi insanların gizli pislikləri üzə çıxır imtihan vaxtı. Adi halda görünməyən imtihan vaxtı deyəndə imtihan hər vaxt imtihanda, amma bəzi xüsusi imtihanlar var. Onlar lap ruhu çalxalayır, içini üzə çıxardır. Hədis var ki, mömin həmişə bir pisliyi ilə mübarizədədir. Hər gün, hər dəqiqə bir pisliyi ilə mübarizədədir. Bir pisliyi əzir, sıradan çıxardır, İmam Sadiq əleyhissalam buyurur, növbətçi üzə çıxır. Sonra onunla mübarizə aparır. Bu proses nə vaxtacan davam eləyir soruşdular. Dedi ki, ruhu bədəndən çıxana qədər. Pisliklər bir-bir üzə çıxır, onunla mübarizə aparır. Və bu prosesi imtahanlar gücləndirir. İmtahanlar bizə kömək eləyir bu məsələdə. Onu görə içində saxlamayasan pislikləri. Yoxsa həll edici məqamda gəlir, elə zərbə vurur ki, özünə gələ bilmirsən. Zubeyr öldürüləndən sonra onun cənazəsinə baxanda Həzrət Əli əleyhissalam buyurdu ki, 30 il bundan qabaq bunun ürəyində mənə qarşı həsəd oyanmışdı, indi özünü göstərdi. 30 il qabaq. Hərçənd ki, məsələn, Fatimiyyə zamanı, Fatimiyyə hadisəsində Zubeyrin o pisliyi üzə çıxmamışdı. Çünki Əli qüdrətdə deyildi. Onda qılınc çəkən yeganə adam Zubeyr idi. Əliyə dəstək vermək üçün. Amma Həzrət Əli əleyhissalamın qüdrətə çatdığı zaman o gizli həsəd ki, 30 ildir qəlbində bəsləyib, saxlayıb, o gəldi üzə çıxdı və pis üzə çıxdı, pis şəkildə. Gəldi, Əli ilə üz-üzə qoydu onu. Əli əleyhissalamla düşmənçilik elədi və bu yolda öldürüldü. Bizim içimizdə yaxşılıqlar və pisliklər var ki, özümüz xəbərsizik onlardan. Onlardan məlumatımız yoxdur. Ağır imtahanlar onları üzə çıxardır, özümüzə göstərir. Mən neçə həftədir bunu deyirəm. Əvvəla bunu deyim ki, bu həm fərdi, həm ictimai mövzudur. Yəni, necə fərdin içində olan gözəlliklər və çirkinliklər imtahan zamanı çıxır, həm də cəmiyyətin də daxilində olan pisliklər və yaxşılıqlar imtahanlar zamanı üzə çıxır. Bəzən bütövlükdə cəmiyyət tənəzzül eləyir, bəzən bütövlükdə cəmiyyət tərəqqi eləyir. İmtahanlar necə tək-tək fərd üçündür, eləcə toplumlar üçün, xalqlar üçündür. Xalqların da imtahanında xalq özünü göstərir bir cəm olaraq. Və mən bunu əminliklə deyirəm ki, bu Qarabağ savaşı bizim xalqımızı müsbət yöndən təqdim elədi. Müsbət gözəlliklər, müsbət xüsusiyyətlər təzahür elədi, üzə çıxdı. Bu imtahan bunu üzə çıxartdı. Biz gənclərimiz haqqında mən özümü demirəm, çünki mən həmişə müsbət düşüncədə olmuşam, amma bir çoxları deyir ki, bəli, hətta bir hərbiçi mənə dedi, zabit neçə ilin hərbiçisidir, dedi, mən özüm bilməzdim ki, belədir bizim əskərlər, bizim gənclər. Mən deyir, gözləməzdim, açığını deyim ki, gözləmirdim. Ön cəbhədə vuruşan insanların şücaəti, qəhrəmanlığı, fədakarlığı, arxa cəbhədə olan insanların qəribə bir hal oldu. Bu imtahan bizi gözəl yöndən, əsasən, təbii ki, negativ hallar var, onu da belə deyək, örtbasdır eləmək olmaz. Onları da üzə çıxardıb, tənqid eləyib, əlac eləmək lazımdır. Hər şey yaxşıdır deməklə hər şey yaxşı olmur. Bəzən mənfi, negativ hallar da ola bilər. Amma ümumilikdə götürəndə xalq özünü çox gözəl nümayiş etdirdi. Bu ağır imtahandan üzaq çıxa bildi. O gün bir ruhani danışır ki, bir ana idi gördüm. Dizin bir-bir şəhid cənazələrinin qarşısından keçir, diz üstə öpür onları. Deyir, mən istədim əlindən tutam, qaldıram. Dedi ki, mənlə işin olmasın. Nə mən niyyət eləmişdim ki, qələbə çalan gün gələcəm. Bir-bir bütün o şəhidlər xiyabanını gəzir diz üstündə, dizin gəzir və o şəhid məzarlarını öpürdü, deyir. Dünən elə getdiyimiz o şəhidin evində bir cavan qızdır, gənc. İki şəhidi seçib özü üçün onlarla maraqlanır, onların həyatı ilə deyir, göstərirlər ki, məktub yazıb şəhidə ünvanlayıb. İndi heyf ki, mən onu üzdən oxuya bilmirəm. O məktubu orada oxuyanda adam doğrudan da heyrətə gəlir ki, bir gənc qızda bu qədər Mərifət hardandır, nə şəkildə bir məktub ünvanlayıb. Axirətdən, qiyamətdən, cənnətdən danışır. Deyir ki, əvvəla deyir, cənnətdə qeyd elədiyin ilk yeni il münasibəti ilə təbrik eləyirəm. Ondan sonra mən gözləyirəm ki, gəlim cənnətə və səninlə orada görüşək. Bir-iki şəhidə belə bir məktub yazıb. Məzmunu çox təsirli idi. Yəni, elə belə dildə yazılan, boğazdan yuxarı yazılan bir söz deyildi. Sanki bir bacı kimi şəhidə yanaşır və deyir, ailəsi ilə də tanış olub, indi istəyir ata-anası ilə də görüşsün və belə özünə doğma bilir. Yəni, kiminsə qardaşı, kiminsə övladı yox, elə öz qardaşı kimi yanaşır. Və şəhidlərin hər birinin evi bugün bir ziyarətgaha çevrilib, ocağa çevrilib bir xalq üçün. Bütün bunlar dəyərdir. Həqiqi mənada dəyərdir. Bu dəyərləri görməməzliyə vurmaq olmaz. İndi Fatimiyyə günləri də əyyam-ı Fatimiyyədir. Yeri var, yeri gəlmişkən deyim ki, Mədinə cəmiyyəti həmin o ictimai imtahandan uzaq çıxa bilmədi. O imtahandan kəsildi, özü də pis şəkildə kəsildi. O cəmiyyətdən can, mal istəmirdilər. Onları ölümlə təhdid edən yox idi. Onların sadəcə ictimai məsuliyyətə ehtiyacları var idi ki, özlərini o yöndən göstərsinlər ki, Peyğəmbər qızına dəstək versinlər. Peyğəmbər qızı nə qədər çıxış elədi onların qarşısında, hamısı sükutla qarşıladı, danışmadılar, dinmədilər. Məsciddə xanım çıxış eləyəndə Ümmü Sələmə dözmədi, pərdə arxasından dedi ki, bu danışanı tanıyırsınız, yadınızdan çıxıb yoxsa? Bu danışan Peyğəmbərin qızıdır, danışan siddiqədir, doğrucudur, hər sözü düzdür. Bu sizə dəlil gətirir, çaşqınlıqla dayanıb, zillənib baxırsınız. Bu, Allahın doğrucu seçdiyi bir insandır. Onun sözünə heç bir reaksiya vermirsiniz. Cəmiyyət ölmüşdür artıq. Ölü vəziyyətdə cəmiyyət bax elə olur. Heç bir reaksiya vermir. Ölü reaksiya vermir ki, nə edirsən elə reaksiya vermir. Bunlar da belə vəziyyətdə idi. Bir cəmiyyət ki, Həzrəti Fatimənin fəryadını eşitmir, o çox durğunluqda olan cəmiyyətdir. Tənəzzül eləmiş cəmiyyətdir. Və xanım Zəhra onları məhrum elədi. Özündən, məzarından məhrum elədi. Dəfnindən məhrum elədi. Bir cəmiyyət Fatimədən məhrumdursa, o çox çirkin, eybəcər bir cəmiyyətdir. Və cəzasını da çəkdilər. İllər keçəndən sonra hələ onlar özlərinə gəlmədi. Yezid elə bir qətliam törətdi orada ki, namuslarını özlərinə halal bilirdi onun əskərləri. Baxmadılar kimin namusudur. Bu, həmin o Fatimiyyənin intiqamı idi, Allah onlardan alırdı. Bu, Həzrət Fatimənin fəryadının cavabsız qalmasının cəzası idi. Bu, xanım Zəhra onlar üçün ağlayırdı, onlar anlamırdı. Xanım Zəhranın onlara ehtiyacı yox idi. Xanım Zəhra görürdü ki, o cəmiyyət hansı səmtə yuvarlanır. Ana fəryadı idi. Amma onlar başa düşmək istəmədilər, başa düşmədilər. İnşallah bugün axşam üst gecə onlayn şəkildə Əyyam-ı Fatimiyə ilə bağlı çıxışımız olacaq. İndi məscidlərə insanlar toplaşa bilməsələr də canlı evlərindən izləyə bilərlər onu. Orada mən bu mövzuya biraz geniş toxunmağa çalışacağam. Müharibə bir imtahan idisə, müharibədən sonraki sülh bir imtahandır. Bizim imtahanımız davam eləyir. Çünki bizim üçün həmişə təhdidlər var. Bundan sonra da xaricdən, daxildən təhdidlər var. Bu gözəllik, bu birlik, bu vəhdət ki biz nümayiş etdirdik, onu davam etdirməliyik, ayıq-sayıq olmalıyıq, arxayınlaşmamalıyıq. Minəl mu'mininə ricalun sadaqu ma ahadullah aleyh. Və minhum mən qəza nəhbəh və minhum mən yəntəzir. Buyurur, möminlərdən bəziləri Allahla bağladıqları əhdə sadiq qaldılar, bəziləri canlarını verdilər və bəziləri gözləyirlər. Heç də mənası bu deyil ki, bunlar mütləq müharibə olmalıdır, şəhid olsunlar. Yəni, şəhidlərin yolunu davam edirlər, canlı şəhidlər, şəhid məntiqi ilə yaşayırlar. Şəhid olanlarla macəra bitmir, davam eləyir. Davam da eləməlidir. Necə onlar vətənin təhlükəli günündə, ağır günündə canlarını sipər elədilər, onların davamçıları olmalıdır ki, buna hazır olsunlar. Hədisdə buyurulur, Lə təkrehu fitnə fi axirəz zaman, fi axiriz zaman. Deyir ki, axirəz zamanda imtahanlardan qorxmayın, çəkinməyin. Fə innəha tubirul münafiqin. Axirəz zaman imtahanları münafiqləri üzə çıxartmaq üçündür. Özə tez keçəcək. Uzun uzadı davam eləməyəcək. İmtahanlar tez olacaq, nəticə də tez olacaq. Axirəz zamanda saxtakarları üzə çıxartmaq üçün bu imtahanlar çox faydalıdır. Çox faydalıdır. Nəhayət ki, bu çalxalanıb xalisləri saxlamalıdır bu camiə. Bu xalislərin qalması üçün cəmiyyət çalxalanır imtahanlar vasitəsilə. Ona görə də bu xeyirli prosesdir. Nə qədər çətin də olsa xeyirlidir. Bəs adamlar necə üzə çıxa bilər? Hamı qarışıb bir-birinə, bilmirsən kim kimdir, bəs bunu necə üzə çıxartmaq olar? Necə ayırd eləmək olar? İmtahanlar vasitəsilə. İmtahanlar üzə çıxardır. Çətinliyin, sınağın, bəlanın fəlsəfəsini bilsə insan, hikmətini görsə, onda rahat qəbul eləyər. Hədislərdə var, mömin qəlb gözü ilə görür, ona görə də imtahanları rahat qəbul eləyir. İmtahanlara düzgün baxış həyatı gözəl yaşamağa kömək eləyir. Həyat sıxıntıları ilə bərabər gözəldir. Heç kəs deməyib ki, həyat gözəldir. Bu anlamda ki, həyatda problem olmasın və olmayacaq. Həyatın gözəlliyi ilə problemlərindədir bəzən. Problemsiz həyat qədər üzücü bir şey yoxdur. Problemsiz həyat mümkün deyil. Nəyisə həll eləyəcəksənsə, nəsə də problem olacaq. O problemlər bəziləri bizi paklamaq üçündür, bəziləri bizi hansısa məqamlara çatdırmaq üçündür. Allah bunu idarə eləyir. Biz bilmirik xeyrimizi, ziyanımızı, məsləhətimizi. Ona görə deyir, təslim ol Allaha, onun ixtiyarına bıraq və etimad elə. Etimad elə, o səni özü aparsın. Bir arifin yanına deyir, getdi, qəribə adamlar vardı oradan da. Nə məsumdur deyəsən, Allahın imamıdır, peyğəmbəridir, yox. Deyir, getdi, xəstə idi, həkimlər demişdi ki, da bu qalası deyil, bu getməlidir, ağır xəstədir. Getdi, deyir, yanına uzanıb yataqda. Deyir, dedi ki, necəsiz indi bugün? Dedi ki, bugün şükür Allaha çox yaxşıyam, əlhəmdülillah. Çox yaxşıyam, Allahın bu gününə şükür. Dedi, bu deyəsən şəfa tapıb, nədir, belə deyir. Dedi, nə olub, necə olub ki, bugün nə baş verib? Deyir, bugün bir qəribə bir Allahın lütfü ilə rastlaşmışam. Allahın lütfü nədən ibarətdir? Deyir ki, Allah indi mənə bir xidmətçi qərar verib ki, heç əli də qaldırmadan yeməyi özünə versinlər. Başa düşür ki, bunun əli qüvvədən düşüb, bugündən əli işləmir. Görün hadisəni necə qarşılayır. Allah deyir, day, bugün mən heç zəhmət çəkməyimə razı deyil ki, əlimi qaldırım yeməyi özüm qəbul edeyim. Bəli, bizim üçün çox təəccüblü bir haldır, çox təəccüblü. Çünki biz baxışımız tamam başqadır. Biz giririk hadisənin içinə və itib batırıq hadisədə. Hadisə bizi məhv eləyir, hadisənin təzyiqi. Bir də var, çox yuxarıdan baxır, onu da bir hədiyyə kimi qəbul eləyir. Bəli, imtahanların bəzisi bizi məqamlara çatdırmaq üçündür. Bir nəfər sıxıntıya düşmüşdü, Allah övliyalarından birinə dedi ki, sıxıntının səbəbi nədir? Dedi, sən Əhl-i Beytə təvəssül eləyib Allahdan bir məqam istəmisən? Dedim, bəli. Dedi, bax, o məqama çatmaq üçün müəyyən çətinliklərdən keçməlisən. Deyir, o söz deyəndən sonra rahatladım. Çünki hikməti başa düşdüm. Başa düşdüm ki, bunlar lazımdır ki, mən bir yerə gedim, çatım. Hər bir bəla Allahın sevgisinin təzahürüdür. Bəlalarda sevgini kəşf eləmək lazımdır. Necə ki, biz balalarımızı, övladlarımızı sevdiyimizdən cəzalandırırıq, məhrum edirik. Sevgi sadiq sevgidirsə, düzgün sevgidirsə, sevgidə mütləq cəza da var, məhrumiyyət də var. Uşağı sevən valideyn hər istədiyini ona verməz ki. Bəlkə uşaq zəhər içmək istədi. Valideyn sevgidən onu ondan məhrum eləyir, əl çatlayır, o dərmanı ver atım. Uşaqlarda olur. Deyəsən ki, hə, mən səni çox istəyirəm, gəl verim bu dərmanı iç. İçsin onu, Sağlamlığına zərbə dəysin. Uşağı valideyn məhrum edir. Uşaqdır deyə başa düşmür, ağlayır, əsəbləşir valideynin əlindən. Day başa düşmür ki, bu məhrumiyyət sevginin ifadəsidir. Düşmən olsaydı verərdi. Biz də bəzən elə şeylər istəyirik ki, Allah deyir ki, olmaz, zəhərdir o sənin üçün. Hələ biz əsəbləşirik də. Allahın bütün bəlası, məhrumiyyəti hamısı sevgisinin ifadəsidir. Hər bir bəla Allahın sevgisidir. Bunu hətta sevinir bəzi insanlar. Mən şəhid ailələrlə görüşdüm, onlara demişəm. Demişəm ki, ata-ananın övladına yanmağı qədər təbii bir şey yoxdur. Şübhəsiz ki, ata-ananın, şəhid ata-analarının dünyadan köçənəcən ürəklərində bir dağ var, bu heç. Amma bu yandan da bir sevinc olmalıdır. Bir sevinc də var. Çünki axırda hamı dünyadan köçəcək, axırda hamı Allahın huzurunda toplaşacaq, axırda sizə nə lazımdır deyirəm, mən onlara bir evlərinin bir ən kiçik üzvü kimi deyirəm. Sizə lazımdır o övladınız xoşbəxt olsun. Bəli, sizə qalan təkcə bu qalan ömrü səbr eləməkdir. Səbr eləyin, sonra görün ki, xoşbəxtlik necə olur. Övladınıza heç arzulamadığınız, ağlınıza belə gəlmədiyi xoşbəxtliyi Allah ona verib. Hamısı deyir ki, balam xoşbəxt olsun, balam xoşbəxt olsun. Xoşbəxtlik deyəndə gördüyünü deyir də, məsələn, evi olsun, ailəsi olsun, uşağı olsun, maşını olsun, sağlam olsun da bunları xoşbəxtlik amili sayır. Amma Allah xoşbəxtlik deyəndə nə nəzərdə tutur, nələr verir, bilsəydiniz ki, övladlarınıza nələr verib, o zaman heç vaxt övladınız üçün narahat olmazdınız. O zaman bəli, qəmlənərdiniz nəyə? Ayrılığa, ancaq. Elə bil ki, məsələn, bir ildən sonra oğlunuz təhsil almağa gedib qayıdacaq. Bilirsiniz, orada vəziyyəti yaxşıdır, hər şey qaydasındadır, amma darıxırsınız da bir il müddətdə siz qəmlənirsiniz, tutaq ki, kədərlənirsiniz. Şəhidin valideyninin vəziyyəti belədir. Ona görə də bəlanı başa düşəndə, çətinliyi başa düşəndə hətta bəzi insanlar sevinir ona. Başa düşənlər sevinir. Həzrət Əli əleyhissalama dedi Peyğəmbər ki, sən şəhid olanda, alnından qılınc dəyəndə necə səbr eləyəcəksən? Bircə sual verdi, dedi ki, qılınc alnımdan dəyən vaxt mən dünyadan köçəndə əfi səlamətin min dini, dinim salamat qalacaq, mən müsəlman olacağam. Adam bilmir nə desin Əlinin bu təvazökarlığı qarşısında. Deyir, ya Rəsulallah, mən müsəlman kimi öləcəm, deyir ki, bəli, imanın özü sənsən. İmanın təcəssümü sənsən. Ondan sonra deyir ki, həmin o suala cavab verir. Həmin vaxtda necə səbr eləyəcəksən deyib, soruşun, necə şükr eləyəcəm? Bu sevincimi necə ifadə eləyəcəm? Allahın bu neymətinə necə şükr eləyəcəm? Mənə şəhidlik qismət eləyən məqam, alnıma qılınc zərbəsi enən zaman bu sevinci, bu neyməti necə dəyərləndirəcəm? Bunu soruşun. Bura səbr məqamı deyil, ya Rəsulallah. Bura şükür məqamıdır.